Binəqədi rayonunda baş verən digər bir yol qəzası zamanı isə 3 avtomobil toqquşub. Hadisə Azadlıq prospektində qeydə alınıb. Babayeva Xatuba Osman qızı idarə etdiyi Hyundai markalı avtomobillə işıqforun qırmızı işığında dayanmaq istəyərkən onun maşını Asamat markalı nəqliyyat vasitəsinə, daha sonra Chevrolet markalı digər avtomobilə çırpılıb. Sürücü sonradan hadisə yerindən yayınıb. Buna baxmayaraq Binəqədi rayon Dövlət Yol Polis Şöbəsinin əməkdaşları xanım sürücünü saxlayıb. Qəza ilə bağlı araşdırmalara başlanılıb.